Sumqayıt şəhərində məşq zamanı 7 yaşlı uşağın ölümündə təqsirləndirilən idmançı Mehman Xəlilovun məhkəməsində şok faktlar üzə çıxıb. Sonuncu məhkəmə prosesində məlum olub ki, 7 yaşlı uşağın anası Aynurə Məlikova ilə Mehman Xəlilov bir müddət sevgili olub. Hadisədən 3 ay əvvəl onların mübahisəsi yaranıb və ayrılıblar. Aynurə Məlikova iddia edib ki, Mehman Xəlilov ondan qisas almaq məqsədi ilə 7 yaşlı uşağa xəsarət yetirib. Mehman Xəlilov isə məhkəmədə iddianı təksib edib, o bildirib ki, 7 yaşlı uşağa xəsarət yetirmək fikri olmayıb. Stat, mən uşağı öldürmək və yaxud xəsarət yetirmək istəsəydim, niyə bunları kamera qarşısında edirdim? Mən uşaqdan niyə qisas alım? Mənim uşağa xəsarət yetirmək fikrim olmayıb. Qeyd edək ki, ittihama görə aprelin 29-unda 2016-cı il təvəllüdlü Fərid Bakarovun Sumqayıt şəhər uşaq xəstəxanasında ölməsi barədə şəhər prokurorluğuna məlumat daxil olub. İlkin araşdırma zamanı 1994-cü il təvəllüdlü Mehman Xəlilovun Sumqayıt şəhər ərazisində yerləşən məktəblərdən birində sambo idman növü üzrə keçirilən məşq zamanı Fərid Bakarova xəsarətlər yetirməsi nəticəsində sonuncunun həmin xəsarətlərdən ölməsinə əsaslı şübhələr müəyyən edilib. Mehman Xəlilova qarşı ilkin olaraq Cinayət Məcəlləsinin 126.3-cü qəsdən sağlamlığa ağır zərər vurma ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümünə səbəb olduqda maddəsi ilə cinayət işi açılıb, barəsində həbs qət imkan tədbiri seçilib. İbtidai istintaqın sonunda onun əməli Cinayət Məcəlləsinin 120.2.4-cü xüsusi amansızlıqla və ya təhlükəli üsulla adam öldürmə və 120.2.4-cü xüsusi amansızlıqla və təqsirkar şəxs üçün aşkar surətdə köməksiz vəziyyətdə olan adamı öldürmə maddələri ilə tövsif edilib. Qeyd edək ki, xəbərlə bağlı məlumat News24 azda paylaşılıb.